Sumqayıtın ən səviyyəli məkanlardan birinə gəlmişik. Sumqayıtda yaşayıb buranı tanımayan yoxdur yəqin ki. Park Misafirin adını çox eşitmişdim, dadını da görmüş oldum. Sumqayıtda banketi, ad günü, şad gün olanlar bura gəlir deyilənə görə. Biz burada həm manqal, həm saç, həm də qazan yeməklərinin dadına baxdıq. Kabablardan lüləni və tikəni çox bəyəndim. Bakıda hələm-hələm kababçı antrikotu belə yumşaq bişirə bilmir. Salatları, məzələri normal, standart. Bunlar haqqında uzun-uzadı danışmayacağam. Amma corat qutabına heyran oldum. İçi çox bol idi. Hamıya belə verirsiniz, yoxsa təkcə bizə hamıya belə verilir də? Allah, halaldır. İstər sacı, istərsə də digər yeməkləri insafən çox ləzzətli idi. Turşulu maçanın dadı isə damağımızda qaldı. Sumqayıtın yemək çempionu Zöhrab deyir ki, Park Misafir qazan yeməklərinə görə adla tanınır. Yəni qiymətləri normaldır, daha restoran deyil. Restoran xudmani salondan və qəşəng kabinetlərdən ibarətdir. Axşamlar canlı ifalar olur. Banket menyuları 30 manatdan başlayır. Ad gün olanlar bura gəlir ən çox. Məkanda spirtli içki verilmir. Ailələrin çox rahatlıqla gəldiyi bir yerdir. Siz də Sumqayıtda səviyyəli və səliqəli bir yer axtarsaz buranı yoxlaya bilərsiniz.